Google kampanyasının hem tesisçisi, milyarder Sergey Brin, Clear Access kampanyasının tesisçisi ve baş direktörü Nikol Shanahan'la aile hayatı grup. Big Az Kafkas Info'ya istinaden haber verir ki, 46 yaşlı milyarder Sergey Brin ve 34 yaşlı Nikol Şanhan'ın toyu debdebeden uzak geçirilib. Nikah mərasiminin keçirilməsi haqda yalnız cütlüyün yaxınları məlumatlı olub. ABŞ mətbuatı yazır ki, cütlük 2 illik münasibətdən sonra ailə həyatı qurub. Qeyd edək ki, ötən ilin sonunda Brin və Şanxanın qız övladları dünyaya gəlib.